Bəli, dəyərli izləyicilər, mən Fəxri Məmmədov. Gördüyünüz kimi Gəncə Maşın Bazarındayıq və Gəncə Maşın Bazarı maşallah olsun. Demək olar ki, regionda ən böyük bazardır. Hər bir növ avtomobildən bax burada Gəncə Maşın Bazarında görmək olur. Ən çox, belə desək, xarici ölkənin istehsalı olan avtomobillər üstünlüyü təşkil edir Gəncə Maşın Bazarında. Sovet maşınları da var. Yəni almaq istəyən, sovet maşınına baxmaq istəyən də Gəncə Maşın Bazarına gələ bilər. Hər həftənin 5-ci günü fəaliyyət göstərir Gəncə Maşın Bazarı. Sizlər üçün Gəncə Maşın Bazarının qapısı elə 5-ci gün üzünüzə açıqdır. İstər almağa, istər də satmağa çox rahatçılıqla Gəncə Maşın Bazarına gələ bilərsiniz. İstədiyiniz növ avtomobili əldə eləyə bilərsiniz. Salam qardaş, hoş gördük sizi. Salam, hoş gününüz olsun. Gəncə Maşın Bazarındayız. Biz təşəkkür edirəm. Hoş gününüzə gələn inşallah. Bəli, ilk maşınımız olsun Mercedes-Benz. Hansı modeldir bu? Emil. Emil. Neçənci ildir qardaş, nə vəziyyətdədir? 2008 dekabrdır, 2009 üçün buraxılandı. Full salondur, işləməyən detalı yoxdur. Hər şey qaydasında, hər şey zavoddur. Yəni olduğu kimi də bu tam. Olduğu kimi daha nə var, yəni nə əlavə qoymuşuq, nə əlavə çıxartmışıq. Katalizator üstündə. Hər şey qaydasındadır. Açıq içinə də baxa bilərsiniz. Təbii ki, baxacağıq biz salonla da, nə bilim, hər bir hissə ilə istəyirik ki, izləyicilərimizi tanış edək. Çünki birinci dəfədir biz, yəni mən, yəni Bərdə Maşın Bazarında olurdum həmişə. Birinci dəfədir ki, mən Fəxri Məmmədov Gəncə Maşın Bazarındayım. Mən istəyərdim ki, maşınları izləyən şəxslərə ətraflı göstərək. Bu çöl hissəsi olduğu kimi, sadəcə olaraq yəqin ki, bir uzaq yol gəlmişsiniz, biraz əl gəzdirilməyib yuyulmasına. Bəli, bəli. Hə, bu adi bir haldır, ola biləcək bir şeydir. Bəli, Mercedes-Benz ML500. Və biz salona baxaq qardaş, salonda nələr var? Bax, bizə bunları danışardın. Baxaq biz salona da. Gördüyümüz yəqin ki, hər bir şey tam olaraq işləyir. Hər şey tam olaraq işləyir. Multiroldur. Aha. Hər bir panoramada lüku var. Hər şey qaydasında. Bəli, panorama lük, əla vəziyyətdə. Və keçək biz arxa hissiyyətə baxaq. Arxada da sərnişinlərin istirahəti üçün monitor da var. Bu əla vəziyyətdə. Çox gözəl. Motor gücü neçə oldu qardaş? 3.5. 3.5 motor gücü var. Motor da yəqin ki, tam qaydasında işləyir. Bəli, bəli, hər şey qaydasında. Çox gözəl. Və biz gələk, soruşaq görək, neçə ildir sürürsünüz? Haradasa bir 3 ildir bizdədir. Aha. Yəni, sağ olsun, yolda qoymuyor. Yaxşı maşındır. Çox gözəl, qardaş. Bax, bu yaxşı maşının. O, bizim bir lorad ildə deyilərik, daş döyəndir. Daş döyəndir, dağa bax, əl verir. Çox gözəl, qardaş. 20 Gəncə nömrəsi ilə daş döyən dediyim, bax bu avtomobilin hər kəs üçün qiyməti maraqlıdır. Qiymət daş döyəndir mi, yoxsa yox? Qiyməti münasibdir. 26.500. Bunların satışı 30.000, 28.000-dir. 26.500 deyirik. Yəqin nömrəmizi orada qoyacaqsınız. Təbii ki, nömrənizi elə deyin. Bəli. 055 285 89 90. Bax, deyək ki, kimsə ətraflı baxmaq istəsə. Harada baxa bilir? Gəncədə. Gəncədə gəlsin, istədiyi yerdə baxa bilər, yoxlada da bilər. Heç bir problem yoxdur. Və qonağımızdır. Alsa da almasa. Təşəkkür. Çox sağ olun, var olun. Bəli, Mercedes-Benz E220. Neçənci ildir qardaş? 94-95 model. 2-2 motordur. Bəli. Yanacaq növ nədir? Benzin. Benzin. Nə cür yandır ümumiyyətcə? Normal, qardaş. Adi ürə. Sovet maşınları kimi. Aha, çox gözəl. Mən ilə görə çöldən, detaldan soruşmuram, amma sadəcə olaraq bir şey soruşacağam. Ciddi udar vurub, nəsə belə bir şeylər. Yox, elə bir şey. Çoxdan da sizlərdir, yoxsa? Hə, 4 ildən çoxdur. Aha, maşallah, 4 ildən çoxdursa, deməli, sizlə sözün əsr mənasında yoldaşlıq eləyib. Bəli, bəli, bəli. Bax, bu hissələr əla vəziyyətdə, bildik ki, çöldən ciddi, udar, vuruq, belə şeylər yoxdur. Və salonda nələr var, nələr işləkdir? İşləməyən bir şey yoxdur, gözəl qədər. Aha. Belə mənələr. Hər şey işləməyəcək. Kondisioneri, karakasında, nə biləm, ruh, heç nə bir problem yoxdur. Çox gözəl. Yəni, ilinə baxmayaraq özü saxlayıb da belədir. Bəli, bəli, tamamilə doğru.
Əla. Oturacaqlar da parça oturacaqlardır. Çox gözəl. Həm də maşınlı səliqəli, təmiz, təkərlərimiz də ki maşallah. Yeni təkərlərdir, bəli. Ümumiyyətcə belə deyək də, bax belə bir söz soruşum. Nədəsə alan şəxs bir xərc çəkəcək, yoxsa elə 30 sürəyə qədər. Əla. Neçəyə deyirsən? 7300-ə deyirəm. 7300 manata deyirsən, amma yəqin ki, endirimi var. Bəli, bəli. Baxmaq istəyənlər harada baxa bilər? Mingəçevirdə. Çox gözəl. Əlaqə nömrənizi eşidək. 050-542-85-84. Təşəkkür edir. Bəli, dəyərli izləyicilər, sizlər üçün Kia Optima 2011-ci ildi 2 turbo mühərrik. Gördüyünüz kimi avtomobil tuning olunubdur. Tam full versiyasıdır 2011-ci il 2 turbo mühərriklə. Və baxırsanız üzərində yəni panorama əla vəziyyətdədir. Yəni maşının çölündən sahibi bildirir ki, heç bir udar, dəyişkənlik, rəng falan heç bir şey yoxdur. Tuning olunubdur, təkərrər disklər altında əla vəziyyətdə 2011-ci ilin Kia Optimasıdır. Və keçək salona baxaq, görək salonda nələr var. Düzdür, sahibi qeyd elədi. Dəri oturacaqlar, ümumiyyətcə dəri salon, salonda polnu full salondur. Hər bir şeydə tam olaraq işlək vəziyyətdədir. Avtomobildə sidenyə qızdırıcılar, şif, yağış sensoru, hər bir şey tam olaraq əla vəziyyətdə və işlək vəziyyətdədir. Heç bir narahatçılıq oluna biləcək bir şey yoxdur. Kia Optima. Gördüyünüz kimi, bax bu hissədə üzəri dəri ilə yığılmış və oturacaqlar da həmçinin çox əla vəziyyətdə bir maşındır. 2011-ci ildir. Tam ideal bir maşın deyib. Axtardığınız Kia Optima bəlkə də bax budur. Tovuzdan gətirifdi Gəncə maşın bazarına. Tovuza da buradan salamlarımız var. 19500 manat real alıcıya son qiymətdir. 19500 manat. Yəni bundan o tərəfə bəlkə də yanında gələndə sizlər üçün cüzi də olsa indirim eləyə bilər, amma qeyd elədi ki, bu sondur. Və əlaqə saxlamaq istəsəniz, bax bu qardaşla. 051-587-53-59. Ətraflı baxmaq istəsələr də Tovuzda baxa bilərlər. Bəli, Tovuzda da salamlarımız var. Üçüncü əl sürülən maşınlar. Aha, bəli, üçüncü əl sürülən avtomobil. Təşəkkür qardaş. Hyundai, sevilən, seçilən bir modeldir. Hyundai Elantra. Buyur qardaş, neçənci ildir, nə vəziyyətdədir? 2013 dekabr ayıdır. Satış 2014-də, yəni model 2014-də istehsalçıya buraxılıb, satışa buraxılıb. Ona görə modeli də 2014-dür. Dodge motordur, bilirsiniz də, bunlar da sizi motor da gəlir, Dodge da gəlir. Dodge ona görə yaxşıdır ki, benzində 92 ilə işləyir, heç bir nasazlıq yaratmır. Maşın özündə heç bir problem yoxdur, bütün xadavoyuna cavab deyil. Əgər xadavoyunda nə problem olsa, pulundan da çıxılmayacaq, orijinal detalından dəyişiləcək. Təbii ki, təkərləri bax, bu əminlikdir. Michelin-dir, Michelin təkərlərdir. Maşın yarım fulldur, yəni lüku yoxdur, bir də koca salon deyil. Qalan hər şey üstündə multiroldur, sizeynə qızdırıcılardır, ekosistemidir. Ay maşallah. Hər şey yerindədir. Səliqəli maşındır, sürürük. Hər şey qaydasındadır. Bütün zaşitlikləri yerindədir. Ximçis qolunur, palirovqası olunur. Yəsin gözləyir. Aha, inşallah. Elə özünə layiq də bir alıcı çıxar, bir sahibi çıxar. Probekdə 70 mindir. Əla, probek 70 min, çox gözəl. Demək olar ki, çox az sürülmüş, çox az istifadə olunmuş Hyundai Elantradır. Çox əla vəziyyətdədir. Həm salonu, həm də ki, çöl hissələrinə demək olar ki, söz yoxdur. Çox əla vəziyyətdə, çox gözəl, yəni ala biləcəyiniz bir maşındır. Yəni ala biləcəyiniz, axtardığınız bir avtomobildir və təbii ki, yenə də qiyməti. Qiyməti 20500 deyirik. Alınsa inşallah razı olsun. İndirimi var. Əlaqə nömrənizi eşidək qardaş. 055-285-89-90. Təşəkkür qardaş. Sağ olun. Bəli, dəyərli izləyicilər, sizlər üçün bax belə gözəl metalik rəngdə super vəziyyətdə bir panoramada çəkək göstərək. 2003-cü ildir. 2003-cü il dizel mühərrikdir. 2 mühərrik eləmi? 2-2. 2-2 dizel mühərrikdir.
Bax qardaş, hər kəs maraqlanır ki, əsas bu hissələrlə ki, maşının ciddi udarı vuruğu, nə bilim, dəyişəni, bu belə şeylər. Heç bir problem yox. Əla. Bir dənə vuruğu udarı yox. Çox gözəl. Neçə ildir sizə bu qardaş? Aylısı 2 ildən artıq. Maşallah. Nə qədər prodekt edin? 236 min. Maşallah olsun. Baxıram çöldən qardaş, nə kosmetika ehtiyacı var, nə təkərə ehtiyacı var, nə diskiyə ehtiyacı var. Əla vəziyyətdədir. Panorama lük, yoxsa elə bir başa panorama? Yox, lük yox. Ha, bəli, əla. Görüntü, arxa görüntü, kamera. Diod stoplar. Aha, çox gözəl. Diod stoplarla. Və diqqətimi çəkir, nə öndə, nə arxada nömrə yoxdur. Verəsən nömrəni yoxsa? Verəcəm, sağ olun. Aha, nömrə də satılır, yəni... Üstündə verəcəm. Bəli, üstündə verəsiniz. Bu bir sürpriz olaraq olsun sizlər üçün. Və qardaş, salon. Maşallah olsun, salon da çöl kimi sərgəlidir, parça oturacaqlardır. Böyük monitor. Android monitor. Bəli, Android monitordur. Klimat kondisioner arxada. Ən azı 400-500 elə tək monitorun qiyməti var. Bəli, əla vəziyyətdə. Bu isə salon. Parça oturacaqlarla çox gözəldir, qardaş. 2-2 dizel mühərriki. Gəl, de görüm, motorda nəsə bir problem var, yoxsa elə əladır. Patikaların tezə dəyişmişim motor. 4-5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 -
yani. Ama annen ne maşın? Ne tarafım yalanlar? Maşallah. Yok tabii ki. Olduğu kimi dese bunu olduğu kimi görürüz. Bir tane detal değişmiyor. Bir tane kaskı ihtiyacı yoktu. Eyala. Paralar hamısı kopadı, yoklandı. Arka stoplar yoktu. Çok güzel. Bizim izleyicilerimiz için artık kıymet maraqlı. Kıymet 16 bine deyirəm. 16 bine deyirsiniz. Eyal altı bineler ise. Ama tabii ki razılaşma ile ben de onu soruşmak istedim ki razılık var yoksa sondur. Bunun furgonu olsa kim ne sar? Ondan barca edelim. Maşallah. Bunun furgonundan. Bəli, değerli izleyiciler, eşittiniz. Hemen baktı gördüğünüz avtomobilin furgonu kimdəsə varsa 055-333-2585 nömrəsiyle əlaqə saxlasın. Barteri mümkündür. Və ümumiyyətcə almaq istəyən şəxslərdən 055-333-2585 nömrəsiyle əlaqə saxlayıb, bax bir gözəl avtomobil əldə eləyə bilərsiniz. Əgər ətraflı kimsə baxmaq istəsə, hansı bölgəmizdə baxalım? Gəncədə. Gəncədə, bəli, elə Gəncədə, bax burada. Gəlib Gəncədə baxa bilərsiniz. Bəli, Cruze'u bəyənməyənlər var. Cruze'u haradasa belə deyək də, görəndə pisləyənlər var. Amma bir baxın da, Cruze'un gözəlliyinə baxın, rənginə baxın. Super vəziyyətdə. Neçənci ildir qardaş? 2013-cü ilin Cruze'udur. Motor? 1.4. 1.4, əla. Sport filtrinə kimi yığılır. Arxa stoplar. Yəni tapsaz 900 manata tapsaz, yəni mən də götürərəm. Maşallah. 900 manata tapılsa cütü, cütün 900 manata. Kimsə tapsa siz də alarsınız. Yəni bundan bir dənədir, o da bax burada bax bu 20.687 nömrəli Cruze-un üzərindədir. Əlavəsi yoxdur. Qardaş, bizə bax bu imenli bu Cruze-un haqqında ətraflı danışardı. Bu maşın çox deyim, ideal maşındır, həqiqətən dostlar, tanışa, qardaşa qismət olası maşındır. Yəni kim alsa hamı alan deyəcək ki Allah bunu canını sağ eləsin, eləcə xeyr dua verəcək, bir sözü. İnşallah. Yəni heç bir, hər da da istəsələr, yəni yoxlada bilərik, hər bir şeyinə də cavab deyirəm. Neçə ildir sürürsən qardaş? Cruze il yarımdır məndədir. Valla belə açığı heç satmaq sözü deyəndə adam ürəyi ağrıyır. Yəni buna haif də bunu satmaq. Dostu, özüm buna nə qədər xəsb olur insan? Özüm buna 1286 axırıncı manatına qədər bilir qardaş. Çünki doğrudan da xərci qoyubdur. Tək elə stopları bildiniz ki qiyməti nədir. Ümumiyyətcə baxanda bir Cruze duruşu yoxdur. Tamam başqa, fərqli bir duruş var bu maşında. Bəli, görməsə, soruşur. Rəngdəki qırmızı seviləndir. Salonda qardaş, gördüyümüz yəqin ki, nə varsa hamısı işdə. Hər bir şey, işləməyən bir şey yox. Maşallah olsun. Təxmini xarab edə bilirsən.
Bəli, 270 min orijinal probekti, yəni əl dəyilməyib, nə çəkilməyi, nə bir şey, heç bir şey. Gördüyünüz kimi, dəri salondur, çox gözəl, yəni keyfiyyətli dəri iləndir, bəli. Baxın, yəni look, kondisioner, hər bir şeydir, ümumilikdə belə götürəndə. Gözə dəyə biləcək, nə isə bir xırda bir şey də olsa, yoxdur ki, deyək ki, bax, bunu mən gördüm, bu bir problemdir, hə? Hər bir şey işləyir. İşte əlinin hansı knopu yatan hansı işləyir. Çox gözəl. Motor nədir işləyir? Motordan başlayır. Şəhərdə, şəhər içi yandırır, 8 yarım, kanserinlə sürəm olur. Aha. Burası da ki, belə deyək ki, Bakıdan bura düz evə Gəncəyə gəlmişəm 16 manat benzindir. Çox gözəl. Kansanirdən gəlmişəm, Sümzalar oxu kansanir 16 manat benzindir. Buyur, 16 manatlıq benzindən Bakıdan Gəncəyə. Elektrik yanma söhbəti yoxdur. Bir sözdən çox ideal, həqiqətən. Bax, bu ideal maşının yəqin ki, ideal da bir qiyməti var. 15 min. 15 min. Bəli, 15 min manat sondur yoxsa biraz oca-buca real alacaq. İnşallah bəli, real alacaq avtomobilin yanında o endirimi yararlanar. Yəni avtomobil TV-də gördünüz bax bu maşını, zəng edirsiniz, hansı nömrəyə göndər? 055 332 3135. Bəli, əlaqə saxlayırsınız Gəncənin də hər harasında istəsəniz qardaş. Bəli, Bakı, Gəncə. Bax bu iki yerdə maşına daha ətraflı baxa bilərsiniz. Bəli, dəyərli izləyicilər, yanımda 44 günlük vətən müharibəsində iştirak eləmiş qardaşımız var, qazi qardaşımız və onun avtomobilidir. El arasında Yeşqə deyirik, Mercedes-Benz E220. 2-2 benzin mühərrikidir və digər əlavələri sən ilə görək. Nətər maşındır, nə vəziyyətdədir? Ya, valla maşın el dinindən desək daşlayandır, kondisioneri, rahatçılığı. Bir sözlə də çörəkli maşındır. Neçənci ildir? 94. Maşallah. 94-dən bu günə o kondisioneri qoruyub saxlamışsınız. Bəli, bəli, bəli. Olsun, əla. Bax, detallardan yəqin ki, bilmirəm, illər keçib üstündən. Dəyişəni yoxdur, amma belə vurğu olub. Ciddi vurğu olmur da inşallah. Yox, yox, o qədər udarı olmur. Əla. Peki, zəif vurğu olsun elə bütün avtomobillərin. O qədər də ciddi bir şey görməsin. Əla vəziyyətdədir. Yəni, çöldən gördüyümüz kimi təkərlərdir, özüdür. Yəni, kosmetik işləri ehtiyacı yoxdur. Və qeyd elədin ki, salonda kondisioner var, o da işləkdir. Bəli, bəli, bəli. Lük nətər, işləkdir yoxsa? Xeyr, lük işləkdir. Gəl bir baxaq. Bəli, parça salondur, genişdir. Gəmi demək olar. Bəli, bəli. Bəli, doğrudan da gəmi demək olar. Çünki bu avtomobillər əvəzsizdir. Yəni 94-dən bu günə qədər qalıqdırsa hələ buna şükür eləmək lazımdır ki, bax bunu saxlayanlar var. İkinci yeşqadı çəkirik biz. Təxminən nə qədər probek olar? 300 min olar. Aha. Bax deyək, motor, karobka, yəni narahat oluna biləcək bir şey var yoxsa işlətdiyimiz? İşlətdiyimiz. Aha, çox gözəl, çox gözəl. Gəl bəri görək bunun qiymətinə. Qiymət 7 min deyirəm. 7 min deyirəm. Endirimi var, təbii ki. Çox güzel. Əlaqə nömrəni işləyək. 051-405-4164. Gəncədə baxa bilərlər hətta? Bəli, bəli. Gəncədə baxıla bilər. Çox gözəl. Təşəkkür. Oldu. Bəli, dəyərli izləyicilər, sizlər üçün bir Nivada çəkək. Ta Ağdam torpağından gəliblər bura Gəncə maşın bazarına. Bax, gözəl Nivanı gətiriblər. Neçənci ildir, nə vəziyyətdir? 2013-cü ildir. Kaskası vardı, dəyişən işləyən yoxdur. Bəli, 2013-cü ildir, rəng var, amma dəyişən heç bir hissəsi yoxdur. Hazır maşın, 30 sürə işləyən ehtiyacı yoxdur. Bəli, çox gözəl. Mən sizdən əlavə çöllə bağlı heç bir şey soruşmuram. Çünki bunu, yəni burada çəkilişdə də görmək olur ki, maşın doğrudan da yaxşı vəziyyətdədir, idealdır. Təkərlərə söz yoxdur, diskiyə söz yoxdur, rəngə söz yoxdur, hər bir şey qaydasındadır. Bizim üçün, bax, bu Nivada əlavə maraqlanılası qalan bir şey var, o da motor və salondur. Motor nə vəziyyətdə işləyir? Motor əla, qarıqqası əla, mostu əla, razıqqası qəşəng. Aha, bax, razıqqanı da soruşmaq istəyirdin, özün qeyd elədi. Gəl bir içəri də baxaq, qardaş, görək salonu nə vəziyyətdədir. Bəli, gördüyünüz kimi, bu isə salon. Oturacaqlar. Dəri oturacaqlardır, sibəli, sərgəli vəziyyətdə saxlanılıbdır. Üzərində Pioneer maqnitofonu, Momo sükan, Momo pedallar,
Hər bir şey əla. Damdakı gördüyümüz kimi əla vəziyyətdir. Arxada isə Sovetin yaraşığı olan kolonkalar orijinal 4 ədəd. Salon əla vəziyyətdə, özü də ki həmçinin 2013-cü il. Bəs qiymət nədir qardaş? Qiymət 9.5 deyirik. 9.5. Mən deyərdim ucuzdur. Hə, dua çatmalıyıq. İşimiz olmalıdır. İnşallah işiniz tezliklə qaydasına düşər. 9500 manat. 9500. Əlaqə nömrəsi? 051-506-7373. Təşəkkür. Baxmaq istəyən yəqin ki, Ağdamda baxa bilər ətrafa. Bəli, bəli. Çox gözəl. Digər maşınlara baxmışım. Ümumiyyətlə, Sovet maşınında daha çox maraqlanırlar ki, bunun dəyişəni, rəngi, soq da olsa varmı? Xeyr, xeyr. Heç Totska qədər, yəni Kraska dəyməyib maşını. Tam zavoddur. Zavodun ilsi içindədir. Zavodun neçənci ildir? 2017-ci il. 2017-ci il, maşallah. O tür sürüyən, 100 min qabit. Mən sizdən çöldən heç bir şey soruşmuram, çünki bu bəs elədir. Açardın qapını bir dənə. Bir dəqiqə. Bəli, çöl hissələrdən, yəni özü bildirdin ki, 2017-ci ildir və bəli, tam qaydasındır. Yəni, təkərrəb göz qabağında. Əla. İçi də ki, elə çölü qədər təmizdir, səliqəlidir, hər bir şey qaydasında, şişələrin qaldırılması, əl altında hər bir şey və salon. Gördüyünüz kimi salon da çox idealdır, monitor, sürət qutusunda görürsünüz, hər bir şey tam olaraq gözəl səliqəli vəziyyətdir. Parça salondur, təxminən nə qədər yol gedərdir bu maşın? Bir ömür. Aha. Bir ömür gedər. Bəs indi hal-hazırda getdiyi nə qədərdir? 100 min. 100 min. Əla. Əla qardaş. Söz yoxdur bu avtomobilə. 2017-ci ilin qara rəngli, bez detal, bez kraska, rəng görməyən bir priorası. Və qiyməti? 15 min deyilir. 15 min deyilir, bəli. Bəli, indirim olacaq. Harada baxa bilirlər? Gəncədir, Gəncə şəhərində. Kondisioner, yəni işləyir. Aha, əla. Çox gözəl. 15 min manat deyilir, endirimi var. Endirimi və əlaqə nömrəni işləyir sənin. 051-538-0020. Təşəkkür, qardaşım.